Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xəbər verildiyi kimi yanvarın 2-sində saat 18 radələrində Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu Kiçik Çavuş Elxan Əvəzlinin öz xidməti silahından atış açmaqla xidmət etdiyi sərhəd zastavasının hərbi qulluqçuları baş leytenant Yusif İsmayılovu, Kiçik Gizir Amil Cəlizadəni və Kiçik Gizir Rəfail İbrahimovu qəsdən öldürməsi faktına görə başlanmış cinayət işi üzrə hərbi prokurorluğun istintaq idarəsində istintaq aparılır. Biri az xəbər verir ki, bununla bağlı baş prokurorluq məlumat yayıb. Bildirilib ki, bugün Elxan Əvəzliyə Cinayət Məcəlləsinin 120.2.7-ci maddəsi ilə ittiham elan edilməklə Füzuli Hərbi Məhkəməsinin qərarı ilə barəsində həbs qəti imkan tədbiri seçilib.